Hər birinizə xeyirli axşamlar diləyirəm, həm söhbətiniz rövşən, minnətli. Sizləri salamlayıram, əziz tamaşaçılar. Bura Sloveniya, Lyubljana şəhərindəki Stojici adına arenadır. Futzol üzrə Avropa çempionatının D qrupunda mübarizə aparan milli seçmə komandamız çempionatda ilk oyununu keçirir. Rəqib Avropa çempionatının debütantı Fransa futzalçılarıdır. Ekranda biz Azərbaycan futzalçılarını gördük. Geriliyi aradan qaldırıb görüşü 4-4 hesabı ilə heç-heçə başa çatdırdılar və bu nəticə əslində bizə sərf eləmirdi. Amma Fransa futbolu varsa ona debütant demək olmur. Və beləliklə İtaliyalı hakimlərin start fiti səsləndi, qarşılaşma başladı. Komandamız rəqib oyunçularının əhatəsində topu geri ötürdü. Komandamızdan ilk hücum gəlir, qapıya zərbə endirilir. Komandamızın ilk hücumu Bolinyanın endirdiyi zərbəni qapıçı Arun geri qaytardı. Birbaşa zərbə endiriləcək. Gol! Bolinya hesabı açır. Çox uğurlu bir toxunuş Bolinyadan. Bəli, belə bir coşkulu start məntiqi nəticəsini verməli idi. Baxın toxunuşa. Bravo! Bolinya həqiqətən də afərin, çox gözəl oynadı. Usta bir toxunuşla topu fransızların qapısından keçirir. Uzaqdan zərbə və hesab bərabərləşir. Rövşən Hüseynli bu cür topları bir qayda olaraq həmişə qaytarardı, amma indi epizodun təkrarında görəcəyik. Necə oldu ki, o topu qaytara bilmədi. Gec gördü endirilən zərbəni. Verirsiniz. Eduard da küncdən zərbəni vurur. Qapı qarşısına. Qapıçı topu geri qaytardı. Komandamız ikinci topu vurmağa çox yaxın oldu. Muhidin az qala istifadə edəcəkdi. Qapıçı burada topu geri qaytarandan sonra arxaya ötürmə dəqiq olmadı və burada Vassura ilə fransızlar da indi mərkəzdə təzyiq göstərirlər komandamıza. Çıxırıq o təzyiqdən, zərbə indirilir. Bravo, qapıçı. Jamel Arun komandasını qoldan xilas edir. Çox təhlükəli bir zərbə idi fransızlar üçün. Amma hər halda qapıçı bu topu tuta bildi. Müdafiədə yaxşı oynayırıq Fineo. Eduardo'nun zərbəsi istənilən kimi alınmadı, amma hücumu Gallo damamlaya bilərdi, o da həll edici zərbəni vura bilmədi. Zərbəsi alınmamışdı Eduardo'nun, amma qapıdan xeyli aralı keçdi, son 10 saniyə Bolinya top dirəkdən meydanını tərk elədi və qapıcı Arun komanda yoldaşlarına etirazını bildirir ki, belə zərbə indirilməsinə imkan vermək olmaz. Hakimlərin qərarı bir-birilə uzlaşmadı. Biri küncdən zərbə deyirdi, digəri fərqli qərar verdi ki, fransızlar top oyuna daxil etməlidir. Epizodun təkrarında bir toxunuşun olduğu görsənir burada. Son saniyə, beləliklə Fransa-Azərbaycan komandalarının görüşü. Komandalar fasiləyə bir-bir hesabı ilə yollanırlar. Bizim də reportajımızda qısa fasilədir, əziz tamaşaçılar. Sonra bu maçın ikinci hissəsindən canlı yayımımız davam edəcək. Qitənin ən güclü 8 komandası sırasına adını yazacaq. Fransızlar mərkəzdən ilk toxunuş onlardan oldu və cəmi 5 saniyə top qapımıza vuruldu. Sanki oyun başlamayıb kimi davrandı futzalçılarımız. Amma fit səslənmişdi. Oyun başlamışdı ikincisə. Abdussamed Muhammed
İkinci topu komandamızın qapısına vurur. İkinci hissənin 5-ci saniyəsində. İki oyunun nəticəsində xarvatları da mübarizədən kənarlaşdırıb final mərhələsinə vəsiqə qazandı. Burada qayda pozuntusu var. Qapıçı Cəmil Arun epizodun təkrarını izləyirik. Bəli, o topla heç bir əlaqəsi yox idi. Gol vurdu. Gol! Polinya bərabərlik topunu vurur. Bu çox lazım idi. Çox lazım idi ki, komandamız mümkün qədər tez olaraq hesabı bərabərləşdirsin və Polinya məhz ona qarşı rəqib qapıcı qaydanı pozmuşdu. Burada müdafiəçilərin əhatəsindən çox bacarıqla yayındı Polinya və hər kəs üçün gözlənilməz məqamda topu qapıya istiqamətləndirdi Polinya. Ən əsası rəqibin emosiyalarına getməmək, onların əks hücumda indi futbolçularımız qapı qarşısında vurmaq olar. Gol, üçüncü topu vururuz və üçüncü topu da vuran Polinyadır. Aferin uşaqlar, komandamız çox qısa müddətdə öz gücünü ona göstərdi. Nəinki hesabı bərabərləşdirdik. Rauf Əliyevi görürük, millət vəkili, o da az saylı azarkeşlərimiz var. Sloveniyada komandamızı qələbəyə ruhlandıran azarkeşlərimiz burada qapı qarşısında əlaşdırmağa imkan tapmadı, amma dördüncü topu vururuq. Bu olduqca vacib ki, 11 dəqiqə 4 saniyə qalmış görüşün başa çatmasına komandamız üstünlüyünü 2 topa çatdırır. Everton Cardoso və yaxud da sadəcə Gallo fərqi 2 topa çatdırır. Fransa komandasının 2 oyuncusu topu geri qaytarmağa çalışdı. Mümkün olmadı və yekunda Cəmil Arun'un ayaqları arasından top tora daxil oldu. Gallo'nun zərbəsindən sonra Azərbaycan, Azərbaycan sədaları. Topu ələ keçirir, qapı boşdur. Top qapıya göndərilir və gol! 2 dəqiqə 51 saniyə qalmış qarşılaşmanın yekunlaşmasına komandamız dediyimizi etdi. Dedi yaxı, niyə də olmasın? Topu alıb nəzarətsiz qalan qapıya göndərmək və bunu Eduardo etdi. Gözəl topun qarşısını kəsdi və belə aramla asta-asta tora daxil olan top bizi də məqsədimizə çatdırdı. Bunu əminliklə söyləyirəm, düzdür, ancaq vaxta hələ xeyli var. Təmin eləyir komandamız 16 ən güclü sırasına vəsiqə qazanmışdır və indi 8 ən güclü sırasındadır. Bu topu qapımızda görsək belə heç bir problem yoxdur. Süheyl Muhidin son bəlkə nöqtəni qoydu bu oyunda. 3-5 olur hesab. Futzal azarkeşləri, həvəskarları Azərbaycan komandasına azarkeşlik eləyəcəklər. Təhlükəli hücum qurdular. 2.9 saniyə Muhammedin endirdiyi zərbədən sonra top dirəyə dəydi və meydandan çıxır. Rövşən Hüseynli topu sadəcə irəli göndərir və bu da final serenası, əziz tamaşaçılar. Azərbaycanın futzal üzrə milli komandası 2018-ci il Avropa Çempionatının final mərhələsinə Fransa ilə qarşılaşmada 5-3 hesabı ilə qalib gəlməklə başladı.